Fevralın 12-sində Ulduz metro stansiyasının yaxınlığında yerləşən Köneşin zavodunun ərazisində Azərbaycan Xalq Cümhuriyyətinin banisi Məmməd Əmir Rəsulzadənin büstünün olması haqqında məlumat aldıq. Kanal 13 olaraq həmin əraziyə gedərək məlumatı aydınlaşdırmağa çalışdıq. Gördüklərimiz isə dəhşət doğurdu. Belə ki, dahi mütəfəkkirin büstü xarabalıqlar içərisində itib batmışdı. Kadrlardan göründüyü kimi büstün ətrafı dağıdılaraq bərbat vəziyyətə salınıb. Vaxtı iləşin zavodun rəhbəri və səsində çalışmış Selman Ələkbiyarov büstün qoyulma tarixi haqqında danışdı. 20 yanvar hadisəsinin səhərsi günü, yəni 21 yanvarda mən bir anlıq elə bir ki, mənim gözlərim önündə Lenin deyilən bir şey, onun ideyaları, hamısı müəssisə rəhbəri, kommunist olmama baxmayaraq onların hamısının üstündən bir anlığa xətt çəkdim. Və üst tutdum həmin baxıb yandığımız yerə Leninin o büstünü götürmək üçün burada bizim müəssisədə olan qaraj deyilən yer var. Oradan çağırdıq bura o kran, qaldırıcı kran. Ki bunu götürək, qoyaq yerə. Kimə təklif elədim ki, onu çıxsınlar, oradan bağlasınlar o kanatı, onu götürmək üçün. Heç kəs cürət eləmədi. Amma dedi ki, bu qorxulu bir işdir, eləmək olmaz. Axırda mən, bax burada da bir nərdivanı qoyub, çıxdım o heykəli götürmək üçün. Trosu ödəllərimlə saldım Leninin boğazına. Heykəli götürüb atdıqdan sonra Leninin ad günü 22 apreldə Leninin ad günündə onun yerinə Məmməd Əminin büstünü qoymaq qərarına gəldik. Ona görə elə büstü götürən kimi heykəltaraş Hüseyn var idi. Çağırdıq ki, belə bir şey, belə bir Məmməd Əminə belə bir büstü çatmaq mümkündür mü burada? Bunu bacararsınız mı? O Məmuniyyətlə Hüseyn bəy heykəltaraş buna razılıq verdi və biz qısa bir vaxt ərzində, yəni 22 apreldə artıq gördüyümüz bu büst bura gətirilib qoyuldu. Heydər Əliyev Naxçıvanda qalxılanda, ondan sonra bu böyük Azərbaycanda, yəni Naxçıvan Muxtar Vilayətin Respublikasından sonra ilk dəfə biz bayrağı da həmən bu binanın idarə, zavodun idarəsinin qarşısında plastik şüşədən bir böyük bayraq, 5 metrənin 2 metr yarıma təxminən bir bayraq da uzatdıq, düzəltdik plastik şüşədən. Onun arxasında işıq yanırdı, gecələr çox möhtəşəm görünürdü. Selman Ələkbərov onu da bildirdi ki, büstün ətrafı mərmərlə örtülməsinə baxmayaraq, hal-hazırda heç bir mərmərdən əsər əlamət qalmayıb. Bunun üstünə mərmər döşəmişdik, yaraşıqlı görüşürdü, yer düzəltmişdik, güldad qoyurdular ora. Yəni onlar yoxdur, biraz qırağın bıcağını sınıb edibdi. Mərmərləri götürüb. Qırağında qalıb, sökə bilməyiblər yəqin, amma üst hissəsi götürülüb də, bu açıq aydın görünür. Bu Sirkab üstündə idi, bir-iki dəfə belə şikayət elədik, o yerli burada yəqin onların nəzərə alıblar. 130 illiyini nəzərə alıb, bunu rəngləyiblər. Onu da qeyd edək ki, çəkiliş etdiyimiz zaman bir çox təzyiqlərə məruz qaldıq. Hətta ərazidə yaşayan məcburi köçkünlər də çəkilişə hər vəclə mane olmağa çalışırdılar. Nə qədər böyük 96 il bundan qabaq, nə qədər böyük şücaət göstərib bu insan, nə qədər böyük dahi olub. Bu dahilər dahisidir. Mən deyərdim, bu axırıncı minilliyin ən böyük insanıdır bu Azərbaycanda. Mən bunu elə istəsəvir, mən bunu ayrı cürə buna qiymət vermək üçün, Məmməd Əmin çox böyük insandır. Deyəm, təsəvvür edin, şərqdə ilk demokratik cümhiyyəti qurmaq nə qədər riskli və nə qədər dahi olasan ki, bunu eləyəsən. Bu insan bunu eləyibdir. Açığını deyim, hələ bunun qiyməti verilməyib layiqincə.